Şair məkan və zamanı aşıb, insan düşüncələrinin, duyğularının qarşılığını verə, söz tapıb ifadə edə, deyə bilmədiklərini fikirdən dilə, dildən sözə köçürə biləndir. Bəşər tarixindən sonsuz şair, ozan gəlib keçdi. Onlardan yalnız bir qismi ədəbi hadisə yarada bildi. Ədəbiyyat tarixində ən böyük hadisələrdən biri məhz onun adı ilə bağlı oldu. Poeziyamızda eşq deyiləndə fikirlərdə ilk onun adı canlanır. Əruz vəznindən bəhs açılanda ilk olaraq onun misralarına müraciət edilir. O, poeziya dilinin ərəb və fars dilinə bərabər olduğu, türkcə yazılan əsərlərə dırnaqarası baxıldığı, məişət dili səviyyəsində görüldüyü və türk dilində şeir yazılmaz deyildiyi bir vaxtda, türk dilində müxtəlif motivli şeirlər yazmaqla kifayətlənmədi. Türk dilində iri həcmli divan, möhtəşəm poemalar, allegorik, dərin məzmunlu, böyük əsərlər ərsəyə gətirdi. O, şərq şeirinin parlaq günəşi, Azərbaycan ədəbiyyatını ən uca zirvəyə yüksəldən söz ustadı Məhəmməd Füzulidir. Sözün həqiqi haqqını verən, nəinki eşq, məhəbbət, irfan, ədalət, azadlıq, bərabərlik kimi mövzularla insanı düşüncə xəritəsinin mərkəzinə alan söz mədəniyyətinin dahi şairi Məhəmməd Füzuli. Məni candan usandırdı, cefadan yar usanmaz mı, usanmaz mı? Felekler yandı ahimden, muradım şemmi yanmaz mı? Muradım şemmi yanmaz mı? Azərbaycan ədəbiyyatında məhəbbət şeirlərlə dərin iz buraxan, eşq şairi adlandırılan Məhəmməd Füzuli təxminən 15-ci əsrin 80-90-cı illərində Ağqoyunların hakimiyyətində olan dövrün İraq ərəbində anadan olur. Füzulinin bioqrafiyası ilə bağlı məlumatlar müəmmalıdır. Belə ki, doğum tarixi və yeri müxtəlif illərdə, fərqli şəhərlərdə təqdim edilir. Təzkirələr və tədqiqatlar 1480, 1484, 1490, 1493, 1494-cü illərin birində həmçinin Bağdad, Hillə, Kərbala və Kərkük daxil olmaqla 4 ərazidən birində doğulduğunu göstərir. Bundan başqa, onun milli mənsubiyyəti haqqında da müxtəlif iddialar səsləndirilir. Fəqət, araşdırmaların əksəriyyətinə əsasən, atası Süleyman bəyin Azərbaycandan İraqa köçən Oğuz türklərinin Bayat boyundan olduğu nəzərə çarpır. Süleyman bəy biliyi ilə sayılıb seçilən din xadimi kimi tanınırdı. Buna görə də kiçik yaşlarından etibarən oğlu Məhəmmədin yaxşı təhsil almağına şərait yaradır. Təlim tərbiyəsinə xüsusi diqqət yetirir. Məhəmməd ilk təhsilini dünyaya göz açdığı şəhərdə alır. Kiçik yaşlarından artıq ədəbiyyata marağı onu qısa həcmli şeirlər yazmağa sövq edir. Daha sonra orta əsrlərdə elmin beşiği sayılan Bağdad şəhərində təhsilinə davam edir. Bu dövrlərdə 1508-ci ildə isə artıq Bağdad Səfəvilər dövlət tərəfindən ələ keçirilmişdi. Gənc şair puxtələşir, şeirlərin möhtəvası dəyişir, inkişaf edir, məna yükü dərinləşir və özündən əvvəl şairlərin seçmədiyi Füzuli təxəllüsünü götürür. Bundan sonra Füzuli-i Bağdadi Mövlana Füzuli kimi adlandırılır. Xəlqə ağzın sirrin hərdəm qılır izhar-i söz. Bu nə sirdir kim olur hər ləhzə yoxdan var söz. Artıran söz qədrini sidq ilə qədrin artırar. Kim nə miqdar olsa əhli neylər ol miqdarı söz. Məhəmməd Füzuli şiirinin daha qüvvətli olması üçün digər elmləri də dərindən araşdırır, qaynaq əsərləri oxuyur, tədqiq edir. Həbibi və Xacə Rəhmətullah Əfəndidən dərslər alır. Kərküklü tədqiqatçı Əta Tərzbaşı Füzulinin Kərkükdə doğulmağının, orada yaşadığının, qızılbaş olmağına baxmayaraq sünni ərəb dili müəllimi Şeyx Rəhmətullah Əfəndinin qızını sevdiyinin, ona şeirlər yazdığının və evlənmək qayəsi ilə məzhəb dəyişdirdiyinin İraq türkmanlarının qədim dövrdən bu yana gələn rəvayətlərindən biri olduğunu qeyd edir. Şəhər elmlərlə yanaşı təbiət elmləri, astronomiya, kimya, tibb, musiqi, cəbr, həndəsə, məntiq, ədəbiyyat, fəlsəfə kimi elmlərdə təhsil alır və bu elmlərin bilicisinə çevrilir. Şah İsmayıl Xətaiyə həsr etdiyi Bəngibadə poemasını yazır. Türk dilində yazdığı allegorik əsərdə
mal, mülk, şan-şöhrət üzərində gedən mübarizə və bunun əhaliyə mənfi təsirindən bəhs edir. Türk, fars və ərəb dilində qəsidələrdən ibarət divanını hazırlayır. Bu dövrlərdə daha çox lirik şeirləri diqqəti cəlb edir. Eşqdən canımda bir pünhan mərəz var, ey həkim. Xalqa pünhan dərdim izhar etmə zinhar, ey həkim. Var bir dərdim ki, çox dərmandan artıqdır mənə. Qoy məni dərdimlə dərman eyləmə var, ey həkim. Gər basıb əl nəbzimə təşxis qılsan dərdimi, al əmanət, qılma hər bir dərdə izhar, ey həkim. Son 6 əsr ədəbiyyat Məhəmməd Füzulinin adı anılmadan, əsərləri hallanmadan təsəvvür edilməzdir. Buna baxmayaraq təzadlı fikirlər, ixtilaflar şairdən yan keçmir. Məhəmməd Füzuli ilə bağlı mübahisəli məsələ saray şairi və hami problemidir. Müxtəlif tarixi mətnlərdə dövrünün şah, sultan və idarəçilərini tərənnüm edən şeirlər yazdığı qeyd edilir. Xüsusilə Türkiyəli tarixçi Halil İnalcıq Şair və Patron kitabında mövzuya geniş yer verir. İraq Səfəvilərin hakimiyyətində olarkən Şah İsmailə və Osmanlı hakimiyyətinə keçərkən Sultan Süleymana yazdığı şeirlərlə müqayisəli təhlil aparır. Füzulinin hər iki sultanı hakimiyyət illərində tərənnüm və qarşı tərəfi kəskin tənqid etdiyi görünür. Fəqət yenə orada məlum olur ki, Füzuli saray şairi yox, daim himayəçi axtarışında olub. Danılmaz bir faktdır ki, Füzuli dövrünün rəhbər şəxslərinə şeirlər ithaf edib, onları tərifləyib. Ancaq həmin çağda bu prosesin adi hal olduğunu, şairlərin onsuz da keşməkeşli, çətin, ehtiyat içindəki yaşayışlarını təmin etmək üçün himayəçiyə məcbur olduqlarını unutmamaq lazımdır. Və yenə unutmamaq lazımdır ki, Məhəmməd Füzuli sultanları daim kəskin tənqid edib, üsyan şeirləri qələmə alsaydı, onun dünyaca məşhur əsərləri ərsəyə gəlməzdi. Füzuliyə qarşı əsas haqsızlıqlardan biri də onun təkcə şair olaraq tanıdılmasıdır. Çünki Füzuli şair olduğu qədər alimdir. Bir sıra elm adamları eşq imiş hər nə var aləmdə, elm bir qüylü qalimiş ancaq beyti ilə şairin elmə əhəmiyyət vermədiyini iddia edir. Fəqət türk dilində yazdığı divanın girişində Füzuli belə deyir. Zira ki, elmsiz şeir əsası yox divar olur və əsassız divar qayətdə bietibar olur. Ömrünün bir dövrünü əqli, şəri elmlərə, fəlsəfi elmlər və həndəsə öyrənməyə sərf etdiyini, şeirlərinin elmsiz qalmağını xəyanət kimi görəcəyini yazır ardınca Füzuli. 1527-ci ildə maddi sıxıntıları səbəbilə Bağdaddan Nəcəf şəhərinə köçür. Türk dilində ictimai problemləri, cəmiyyətdə gördüyü çatışmazlıqları meyvələrin dili ilə qələm alaraq Söhbətül Əsmar, allegorik poemasını ərsəyə gətirir. Məhəmməd Füzuli İraqdan kənara səfərlərə çıxmır, həyatının geri qalan hissəsini Nəcəf, sonra Kərbəlada keçirir. Buralarda Ətəbat-ı Aliyat adlandırılan imamların ziyarətgahlarında işləyir. 1534-cü ildə Səfəvilərin tabeliyində olan Bağdad və ətraf bölgələr Osmanlı dövlətinin hakimiyyəti altına keçir. Bu dövrdə padşahlardan hörmət və ehtiram görür. 1537-ci ildə məşhur Leyli və Məcnun poemasını yazır. Osmanlı sultanı Sultan Süleyman Qanuniyə ithaf edir. Sultan Füzuliyə ayda 9 axça təqaüd verilməsi ilə bağlı göstəriş verir. Fəqət şair təqaüd ala bilmir. Yaşadığı çətinliklərdən təngə gələn Füzuli türk dilində Şikayətnamə adlı bədii məktubunu yazıb sultana ünvanlayır. Məktubda məmurlar, vəqf mallarının mənimsənilməsi, dövlət idarələrindəki özbaşınalıq, süründürməçilik, rüşvətxorluq tənqid edilir. Doğum tarixi müəmmalı olsa da, tədqiqatlara əsasən 1543-cü ildə oğlu Fəzli dünyaya gəlir. Fəzli gənc yaşlarından istedadlı şair olaraq Bağdadda sayılıb seçilir. Bu gün əsərlərinin böyük hissəsinin gəlib çatmamasına baxmayaraq, Füzuli kimi türk dili daxil olmaqla 3 dildə divan yazdığı rəvayət edilir. Məhəmməd Füzuli həcmcə ən böyük, bədii dini nəsrin ən gözəl nümunələrindən biri Kərbəla hadisəsi haqqında Həqiqətü Süəda, Xoşbəxtlik bağçası əsərini yazır. Əsəri zamanın tələbi kimi ana dilində, türk dilində belə bir əsərin olmadığını gördükdən sonra yaradır. Əbdürrəhman Caminin Hədisi Ərbəin, 40 hədisini fars dilindən ana dilinə tərcümə edir. Şair yaradıcılığının sonrakı dövrünü elmi, əxlaqı, fikri möhtəvası daha dərin, ictimai mövzuları əhatə edən dolğun əsərlərə sərf edir. Fars dilində Həft Cam və ya
Saqinamə alleqorik məsnəvisini tamamlayır. Sadəcə nəzmlə, şeirlə kifayətlənmir, nəsrlə dərin mənalı əsərlər qələm alır. Fars dilində Səhhət və Mərəz, Rindü Zahid, ərəb dilində isə Mətləül Etiqad, fəlsəfi teoloji traktatı kimi böyük əsərlər yazır. 1556-cı ildə qəlb şairi Məhəmməd Füzuli Kərbəlada vəfat edir və orada dəfn olunur. Sürət çağında durub düşünmək, söz danışıb dinləmək, söz üzərinə təfəkkür etmək vaxt ikisidir. Kiçik həcmli materialları tələb edib seçdiyimiz, kitabların xülasəsini oxuduğumuz, videolara ötürə-ötürə baxdığımız, səsləri 2x sürətlə dinlədiyimiz kimi hər şey ani və ötəri olmalıdır. Və bu qaçaqasıl dövrdə poeziyada məhəbbət dünyasının surətini çəkən, insanı ali zirvəyə ucaldan Füzuliyə nə qədər yer verilir? Daha doğrusu, yer verilirmi? 5 əsrdən sonra biz onunla nə götürdük? Füzuli ilə bağlı nəsə etmək lazımdır deyə bir fikrimiz vardı. Bəs fikrimizdə Füzuli var oldu mu? Dilimizdə olmayan fikrimizdə necə olsun ki? 19-cu əsrdən bu yana dilimiz məhbusdur. Biz Füzulicə danışmağı, oxumaq və yazmağı özümüzə ar bilirik. Ən xırda gözlü ələklə dilimiz qarışıq ədəbiyyatımızı da eləmişik və əfsuslar olsun ki, Füzuli ələkdə qalıb. Füzulidən sonraki şairlər həmişə onunla müqayisə edilib. Ən çox oxunulan, ən çox rəğbət görən əruz şairləri dövrünün Füzulisi adlandırılıb. Cəfər Cabbarlının da dediyi kimi, Füzuliyənə qəzəllər yazmaq şairlərin idealı olmuşdu. Məşhur İngilis şərqşünas Gibbon belə deyir: dahi şairimiz Füzuli şərqdən doğan günəşə, ondan sonra yetişən şairlər isə Füzuli günəşindən nur alan səyyarələrə bənzəyir. Görünür, elə bu səbəbdəndir ki, bu gün də dünya poeziyasında Füzuli öz mərtəbəsində, öz taxtında bərqərardır. Şairimizə verdiyi dəyərə bax. Nə qədər zaman keçsə də Füzuli dəyərdən düşməz, itib batmaz. Özü dəyər olanlardandır dahi şair. Əksinə, bizim ona ehtiyacımız var. Elmimizin, mədəniyyətimizin, tariximizin, dilimizin, kimliyimizin və gücümüzün qədrini bilmək üçün dahi şairə dərin hörmət və ehtiram. İnsan olaraq insanlığın qədrini bilmək ümidi ilə. Hem beyidağı cinun içre nihandır bedenim, diri oldukça libasim budur örsem kefenim. Canı canan dilemiş vermeme olmaz eydin. Ne nizam eyleyelim ol ne senimdir ne benim. Edemem terk Füzuli serkûyin yarın. Vetenimdir, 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 vetenim.